Başa çatan həftəmiz maraqlı və təhlili vacib olan hadisələrlə zəngin idi. Bu mövzuların üzərində düşünmədən həftənin nöqtəsini qoymaq olmaz. Böyük oyunları pozan böyük qüvvə. Azərbaycan ordusunun geosiyasi portreti. Minsk üçlüyü əvəzinə Lissabon üçlüyü Azərbaycan bölgəni post-münaqişə dövrünə necə keçirir? Qara dənizin qızmar günləri, Defender insidenti nədən xəbər verildi? Bugün Azərbaycan tarixində ilk dəfə olaraq qalib ordunun gününü qeyd etdik. Yeni tariximizdə ilk dəfə ordumuz sadəcə ordu, əskərimiz sadəcə əskər deyil, onlar tarix səhnəsinin xalqın qürurunu, şərəfini bərpa etmiş, vüqarını özünə qaytarmış və 102 illik problemi həll etməyi bacarmış böyük oyunçulardılar. Ordu sözü dilimizdə heç vaxt bu qədər əzəmətli, əskər sözü indiki qədər şərəfli səslənməmişdi. Ordumuzun gördüyü işin miqyasını düzgün dərk etmək çox vacibdir. Onlar sadəcə qalib gəlməyiblər. Onlar bir əsrdən çoxdur ki, Azərbaycan xalqının qarşısında duran tarixi problemi çözüblər. Bəli, açıq danışsaq, Azərbaycan ordusu ötən əsrin əvvəlində də ilk növbədə erməni təcavüzünün qarşısını almaq üçün yaradılmışdı. Bugünkü ordunun sələfi olan Cümhuriyyət ordusu da Qarabağda şərəflə döyüşmüş, böyük qələbələr qazanmışdı. 1918-ci ilin sentyabr ayının son günlərində Qarabağın erməni millətçiləri yeni yaradılan Azərbaycan hökumətini tanımadıqlarını bəyan edirlər. Oktyabrın 4-də Nurupaşanın Qafqaz İslam ordusu Şuşaya doğru hərəkətə başlar və Əsgəran ətrafında ermənilərlə şiddətli döyüş baş verir. 1-ci Azərbaycan diviziyası oktyabrın 8-də Şuşaya daxil olur. Amma ermənilər sözdə təslim olsalar da, realda revanş planlar qurur və güc toplayırdılar. Ermənistan hökuməti də öz ərazilərini genişləndirmək üçün Qarabağda sabitlik yaranmasını istəmirdi. Bütün bunlar gərginliyin artan xətlə inkişaf etməsi və 1920-ci ilin martında Qarabağda ermənilərin üsyan qaldırması ilə nəticələnir. Martın 29-da general-mayor Həbib bəy Səlimov Əsgəran istiqamətində ilk əks əməliyyatı həyata keçirir. 1920-ci il aprelin 3-də keçirilən ikinci əks hücum isə Cumhuriyyət ordusunun ən uğurlu əməliyyatlarından biri kimi tarixə düşür. Ordumuz daşnaqların bütün müqavimətini qıraraq əvvəlcə Əsgəranı, sonra isə Xocalını erməni silahlı dəstələrindən təmizləyir və tezliklə Şuşaya daxil olurlar. Onlar hələ bilmirdilər ki, 101 il keçəcək və qəhrəman nəvələri Şuşanı 3-cü, sonuncu dəfə erməni işğalçılardan azad edəcəklər. Əslində, 1-ci Qarabağ müharibəsi Cümhuriyyət illərində lap yeni yaranan ordumuzun apardığı müharibə olmuşdu. SSRİ dağlarında başlayan 2-ci Qarabağ müharibəsi idi. O hesabla 44 günlük müharibə 3-cü Qarabağ müharibəsi sayılmalıdır və ilk dəfə Cümhuriyyət dövründə üzləşdiyimiz böyük dövlətlərin əli ilə yaradılan problem bu 3-cü savaşda ordumuzun gücü ilə həll edildi. Azərbaycan ordusunun tarixin gərdişini necə dəyişdiyini anlamaq üçün bu regiondakı erməni məsələsinin mahiyyətini düzgün başa düşmək lazımdır. Onlar burada sadəcə xalq və ya dövlət deyillər. Onlar bir əsrdən çoxdur ki, əvvəlcə Qərbin və Rusiyanın Osmanlıya, sonra isə Qərbin həm Türkiyə, həm də Rusiyaya qarşı istifadə etdiyi alətdirlər. Əlbəttə, istifadə olunmaz spektrləri təkcə bununla da bitmir. Söhbət böyük oyunlardan gedir və bugünkü Azərbaycan ordusu həmin böyük oyunların ssenarisini pozan, alətini məhv eləyən böyük qüvvədir. Bölgədə ən güclü, dünyada isə Global Firepower təşkilatının 2021-ci il reytinginə görə 64-cü yerdə olan ordumuz. Biz ümumiyyətlə ordu xalqıyıq. Tarixən belə formalaşmışıq. Hər zaman xalq, rəhbər, ordu üçbucağındakı münasibətlər dövlətin varlığını və gələcəyini müəyyənləşdirən əsas meyar kimi çıxış eləyib. Amma həmin üçbucaqdakı münasibətlər heç vaxt indiki qədər sağlam və mükəmməl olmayıb. Bu amilin də təsiri ilə hazırda Azərbaycan ordusu tarixindəki ən qüdrətli dövrünü yaşayır. Ordu öz dövlətinin gücünün əsas dayaqlarından biridir. Dövlət isə ordunun və əskərin güclü qalması üçün nə lazımdırsa edir. Bugün Prezident İlham Əliyev Müdafiə Nazirliyinin Hərbi Hava Qüvvələrinin yeni istifadəyə verilən şəhərciyinə baş çəkərək, hərbi qulluqçularının ailələri üçün nəzərdə tutulmuş xidməti mənzillərdə yaradılan şəraitlə tanış olub.
Bu şəhərcik Azərbaycanda hərbi qulluqçulara göstərilən dövlət qayğısının sadəcə kiçik bir hissəsidir. Azərbaycan hökuməti silahlı qüvvələrə yönəlmiş sosial siyasəti ilə hər dəfə açıq bir mesaj verir ki, dövlət əskərin yanındadır. Elə bu həftə prezidentin imzaladığı sərəncamla işğaldan azad olunmuş ərazilərdə xidmət edən hərbiçilərin aylıq vəzifə maaşlarına 20-60% həcmində əlavələr edildi. Bundan başqa iyunun 24-də 76 mindən artıq hərbiçi orden və medallarla təltif olundular. Ali Baş Komandanın bu addımı göstərirdi ki, vətən uğrunda görülən heç bir iş diqqətdən kənarda qalmır və gec-tez mütləq mükafatını alır. Vətən onu qoruyan övladlarına analıq etməyi bacarır, edir və edəcək. Siyahını xeyli uzatmaq olar, sadəcə faktları sadalamadan, qısaca bu siyasətin fəlsəfəsinin məğzinə toxunmaq istəyirik. Pasifistlərin və yaramaz liberalların belə bir bədnam şüarları var ki, dövlət bizdən nəsə istəyəndə adına vətən deyir. Dövlət daha çox hüquqi siyasi, vətən isə mənəvi anlayışlardır. Amma Azərbaycanda dövlətin hərbiçilərlə bağlı yürütdüyü siyasət onu göstərir ki, bu zümrə ilə hər zaman mənəvi bağlılığını saxlayır və həmişə vətən olaraq qalır. Bugün Azərbaycanda dövlətlə vətən bir-birindən ayrılmaz anlayışlardır. Azərbaycan ordusunun yaratdığı yeni reallıq artıq regional siyasətə korrektələrin edilməsini şərtləndirir. Bu həftə Avropa Birliyinin xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josef Borrellin mandatı əsasında 3 ölkənin xarici işlər nazirlərinin regiona səfəri də bunun nəticələrindən biridir. Ermənistanda seçki qutarıb, yaxın günlərdə yeni hakimiyyətin formalaşdırılması da başa çatacaq, demək, oturub post-münaqişə dövrünün reallığını sülh dövründə gediləsi yolu müzakirə etmək lazımdır. Amma necə və kimin vasitəçiliyi ilə? Minsk qrupu artıq praktik olaraq bu məqsəd üçün yaramır. Çünki oturub Qarabağın statusu kimi mənasız və qeyri-real mövzulardan danışmaq əksinə prosesi biraz da dolaşdırır. Halbuki müzakirəsi vacib olan real məsələlər var. Bu həftə Qarabağ ətrafındakı proseslərlə bağlı İlham Əliyevlə Putinin, sonra Putinlə Paşinyanın, ardınca Putinlə Ərdoğanın arasında telefon danışıqları olub. Yəqin ki, söhbət əsasən Ermənistandakı seçkidən sonraki dövrdə atılacaq addımlardan gedib. Cənab Prezidentin Avropa Birliyinin təmsilçiləri ilə görüşündə dedikləri bu baxımdan daha konseptual idi. Mən başa düşdüyüm qədəriylə sizin regiona səfəriniz Ermənistanla Azərbaycan arasında münaqişədən sonra yaranmış hazırki vəziyyətə təsir olub. Başqa sözlə desək, postmünaqişə vəziyyəti əhəmiyyət kəsb edir, çünki düşünürəm ki, indi bu il və gələn il ərzində postmünaqişə vəziyyəti ilə bağlı əsas fundamental yanaşmalar işlənib hazırlanacaq. Azərbaycanın mövqeyi çox açıq və aydındır. Mən artıq dəfələrlə bu barədə danışmışam ki, biz postmünaqişə vəziyyətindən Cənubi Qafqazda sülhməramlı inkişafa və əməkdaşlığa keçmək istəyirik. Əfsuslar olsun ki, biz indiyədək Ermənistan hökumətindən buna bənzər nə isə işitməmişik. Ermənistan hökuməti bizim Ermənistanla sülh sazişinə dair danışıqlara başlamaqla bağlı heç bir bəyanatımıza məhəl qoymur. Lakin ola bilsin ki, seçki qabağı vəziyyət bu cür bəyanatlar vermək üçün çox əlverişli olmayıb. Amma indi Ermənistanda seçkilər başa çatandan sonra ümid edirik ki, müsbət cavab olacaq. Başqa sözlə, post-münaqişə dövründə real vasitəçiliyə əşhədü ehtiyac var. Və əgər Minsk üçlüyü bunu bacarmırsa, onda Lissabon üçlüyü qabağa düşməlidir. Bu format keçən ay Avropa Birliyinin Xarici İşlər Nazirlərinin Lissabon şəhərində Rumıniyanın təşəbbüsü ilə keçirilmiş qeyri-rəsmi görüşünün nəticəsində meydana çıxıb. Təşəbbüsün məhz Rumıniyadan gəlməsi və qrupda ondan başqa Avstriya ilə Litvanın xarici işlər nazirlərinin olmaları da əlbəttə ki, təsadüf deyil. Bu, Lissabon üçlüyü regionda geosiyasi maraqları olmayan dövlətlərdir. Yalnız bir güc mərkəzinin bölgənin hər üç ölkəsinin strateji tərəfdaşlığa can atdığı Avropa Birliyini təmsil edirlər. Demək, Minsk qrupunun geosiyasi maraqları balanslaşdırma missiyasının ağırlığından xalidirlər. Ona görə də ciddi, vacib məsələləri müzakirəsində uğurlu vasitəçilik etmək şansları daha çoxdur. Biden-Putin görüşündən sonra böyük güclərin arasında müəyyən istiləşmədən söz getsə də, faktik olaraq Rusiya ilə Amerika normal dialoq qurmaq imkanını yenə də qaçırdılar. Eyni zamanda bu həftə Rusiya əleyhinə sanksiyaları yenidən uzadan və Merkelin birgə sammit keçirmək təklifinə böyük say çoxluğu ilə qəti şəkildə yox cavabı verən Avropa Birliyi də Moskva ilə hansısa mövzuda normal danışacaq vəziyyətdə deyil. Elə isə
Bir-biriyle hatta normal danışmağı belə bacarmayan üç tərəfin, ABŞ, Rusiya ve Avropa Birliği'nin maraqlarının balanslaşdırılması ilə məşğul olmalı olan Minsk üçlüyü formatından nəsə gözləməyə dəyər mi? Rəsmin Bakıda heç nə gözləmir. Güney Qafqazda əsas regional mübarizənin Rusiya ilə ABŞ'ın arasında getdiyini nəzərə alsaq, Avropa Birliyinin nisbətən neytral tərəf kimi vasitəçiliyə cəlb eləyib, mühüm mövzuların müzakirəsinə başlamaq daha məntiqlidir. Axı, müzakirəsini gözləyən həqiqətən çox ciddi məsələlər var. Onların ən vacibi isə münaqişəni rəsmən bitirmək üçün sülh sazişinin imzalanmasıdır. Əlbəttə, düşünürəm ki, sizin Ermənistanda təmaslarınız zamanı bu məsələ də müzakirə ediləcək. Çünki əgər bizim Ermənistanla sülh sazişimiz olmasa, bu o deməkdir ki, sülh də yoxdur. Təkcə iki ölkə arasında deyil, həm də Cənubi Qafqazda sülh yoxdur. Bizə sülh və dayanıqlı inkişaf, proqnozlaşdırma, sıfır müharibə riski lazımdır. Bizə müharibə lazım deyil. Bizə əvvəl də müharibə lazım deyildi. Beləliklə, Azərbaycan prezidenti artıq bölgədə post-münaqişə mərhələsinin başladığını rəsmən bütün dünyaya elan edir və bildirir ki, bundan sonra rəsmi Bakı ancaq post-münaqişə dövrünün mahiyyətinə uyğun məsələləri müzakirə etmək niyyətindədir. Bütün başqa cəhətlər, danışıq formatları geriyə, münaqişə dövrünə qayıtmaq demək olacaq. Əslində, məsələni belə qoymaq çox yaxşı düşünülmüş diplomatik gedişdir. Bunu etməklə mahir diplomat olan cənab İlham Əliyev Qarabağın statusu kimi köhnə və tormozlayıcı mövzuları masaya qaytarmağa çalışanları sadəcə oyundan kənar vəziyyətə salır. Cənab Əliyevin bölgədə başladığını elan etdiyi mərhələdə post-münaqişə erasında həmin mövzu avtomatik olaraq geosiyasi anaxronizmə çevrilir. Hazırda biz münaqişədən sonraki inkişaf vəziyyətindəyik. Dağlıq Qarabağ münaqişəsi həll olunub. Bununla bağlı danışıqlar aparası heç nə yoxdur. Noyabrın 10-da imzalanmış üç tərəfli bəyanat bəzi beynəlxalq siyasətçilərin təqdim etməyə çalışdığı kimi təkcə atəşkəs razılaşması deyil. Bu sənədə baxan hər kəs görəcək ki, o təkcə atəşkəslə bağlı deyil, bir çox başqa məsələlərlə bağlıdır. Biz post-münaqişə vəziyyəti barədə düşünməliyik. Beləcə, Azərbaycan bizim regionda bundan sonra proseslərin post-münaqişə kəlməsi ilə ifadə olunan yeni reallıqda getməsində təkid və israr edir. Bu həm də ona görə vacibdir ki, qonşu regionlarda əks prosesləri müşahidə edirik. Orada əksinə, böyük güclər üz-üzə gəlirlər. Bu həftə dünyanın gündəmindəki əsas məsələlərdən biri Britaniyanın Defender adlı esminesinin Kırımın ərazi sularına girməsi və burada Rusiya tərəfindən atəşlə qarşılanaraq geri dönməsi idi. Baş verənlər lap 170 il əvvəlin Kırım müharibəsini xatırladır. Hadisənin qorxulu tərəfi odur ki, Rusiya və Britaniya praktik olaraq hərbi toquşmanın bir addımlığına yaxınlaşıblar. İnsident Britaniyanın Defender esminesinin Odessa'dan Gürcistana tərəf üzərkən Kırımdakı Fialent burnu yaxınlığında baş verib. Məsələ ondadır ki, ingilislər Kırımı Ukraynaya məxsus hesab etdikləri üçün həmin suları da Rusiya ərazisi saymırlar. Amma sən saydığını say, gör Rusiya donanması nə sayır. Rusiyanın sahil mühafizəsi qüvvələri Defender'ə dayanmağa əmr ediblər. İngilis gəmisi onları saymayanda xəbərdarlıq atəş açıblar, Su 24M təyyarəsi isə gəminin üzdüyü kursa, düz onun qarşısına bomba atıb. Bundan sonra Esminyet başa düşüb ki, onunla zarafat eləmirlər və Rusiyanın özünə məxsus bildiyi suları tərk edib. Hadisə baş verərkən, BBC-nin gəmidə olan müxbirinin dediyinə görə, onları 20-ə yaxın Rus təyyarəsi müşahidə edib. Rusiyanın Xarici İşlər Nazirliyi hadisəni kobud ingilis təxribatı adlandırıb. Qeyd edək ki, hazırda Niderlandın Everson freqatı ilə Amerika Birləşmiş Ştatlarının Labun raket daşıyıcısı da Qara dənizdədirlər. Amerikanın USS Ross raket esminiyası həmin akvatoriyaya yön alıb. Belə görünür ki, NATO-nun Qara dənizi öz oyun meydanına çevirmək planı çox pis şəkildə Moskvanın əsəblərinə toxunur. Hadisəni dramatikləşdirən onun baş verdiyi konteksti. Defender gəmisi Sea Breeze 2021 təlimlərində iştirak etmək üçün Qara dənizə gəlib. Ayın 28-də başlayacaq və iyulun 10-una qədər davam edəcək bu təlimlərdə məqsəd Amerika Birləşmiş Ştatları ilə NATO-nun Ukraynaya dəstəyini nümayiş etdirməkdir. Bu onu göstərir ki, Putin-Biden görüşü ümid edildiyindən tam əks nəticəni verib. Qütblərin arasında münasibətlər daha da gərginləşib və indi Ukrayna onların kəllə-kəllə gəldikləri məkandır. Bu fonda Donbasda da vəziyyət yenidən gərginləşib, atəş səsləri eşidilir və ölənlər var. Çərşənbə günü Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken
Ukrayna məsələsini müzakirə etmək üçün Berlinə getmişdi. Gələn ay isə Ukrayna prezidenti Zelenskinin Almaniyanın ardınca da ABŞ-ın paytaxtına səfərləri gözlənilir. Gürcüstan prezidenti Salome Zurabaşvilinin bu həftə Kiyevə baş tutan səfəri də başdan başa Rusiya əleyhinə köklənmişdi. İki dövlətin arasında suları bulandıran Saakashvili faktoruna baxmayaraq bu səfərin reallaşması onu göstərirdi ki, bunun üçün Qərbdə çox ciddi çalışıblar. Bütün bunlar nikbinliyə əsas vermir və qonşu bölgədə gərginliyin getdikcə artan xətlə inkişaf eləyəcəyini göstərir. Bütün bu prosesləri diqqətlə izləmək, təhlil etmək, mümkün nəticələrinə hazır və hər zaman möhkəm olmaq lazımdır. Möhkəm olun.